5 yaşlı Ayla Səmədli talasemiya xəstəliyinin ən ağır növündən əziyyət çəkir. O ayda 2 dəfə qan köçürməklə həyatda qalır. Aylanın qan qrupu 4 olduğundan ailə qan tapmaqda da çətinlik çəkir. 5 yaşlı Aylanın sağalması üçün ilik köçürülməsi əməliyyatına ehtiyacı var. Anasının sözlərinə görə onlar yardım üçün bir çox qurumlara müraciət ediblər, ancaq hələ ki müsbət cavab ala bilməyiblər. Ailə Aylanı öz sağlamlığına qovuşdurmaq üçün imkanlı şəxslərdən yardım istəyir. Ayla beta talasemiya böyük formadan əziyyət çəkir. 20 gündən bir qan köçürülür. Qan qrupu mənfi 4-dür və hər qan köçürüləndə də Aylanın orqanlarında dəyişikliklər olur. Hər qan köçürüləndə Aylanın bədənində dəmirin miqdarı artır. Böyüdükcə Aylada daha ciddi problemlər yaranır. O xəstəlik yəni çox ağırdır. Yəni tez-tez xəstələnir, kəskin bronxitdir. Qan çox çətin tapırıq qan qrupunu. Aylan bu xəstəlikdən qurtarmaq üçün əməliyyat lazımdır. Əməliyyat üçün də 100 mindən yuxarı pul lazımdır. Yoldaşım hərbiçidir. Bütün hər bir yerlərə müraciət eləmişik, amma yəni bir nəticəsi yoxdur. Mən ilk öncə dövlətimdən, sonra isə xalqımdan dəstək gözləyirəm. Hərə vallah 1 manat köçürsə 9 milyondan çox xalqıq. Hərə 1 manatdan keçsə Ayla yəni 5 yaşı var. Hələ Aylanın gələcəyə qabaqdadır. Yəni Aylanı bu həyata qaytarmaq olar. Ki əziyyət çəkməsin, sağlam olsun, sağlam böyüsün. Mən sağlamı istəyirəm ki, mənə iynə vurmasınlar. Mənə iynə vurmasınlar. Mənə iynə vurmasınlar.